Azərbaycan neftinin bir barelinin bugün olan qiyməti 1,49 Amerika Birləşmiş Ştatları dolları yaxud 1,6% artaraq 94,66 Amerika Birləşmiş Ştatları dollarına çatıb. Son bir ayda dünya bazarında neftin qiymətinin 15%-dən çox artdığını nəzərə alsaq, deyə bilərik ki, bu iqtisadiyyatı və gəlirlərinin böyük hissəsi neftdən asılı olan ölkələr eləcə də Azərbaycan üçün olduqca əhəmiyyətlidir. Azərbaycan neftinin dünya bazarında qiymətinin artımı müşahidə olunması milli iqtisadiyyatımızın inkişafı nöqteyi nəzərindən də müsbət dəyərləndirilir. Tövlükdə Azərbaycan ixracatının təxminən 80%-ni neft məhsulları təşkil edir. O baxımdan neftin dünya bazar qiymətinin yüksək, beləcə də stabil qalması, həm də tövlükdə işğaldan azad olmuş ərazilərimizin bərpası, dövlət büdcəsindən sosial istiqamət daxil olmaqla fərqli proqramların maliyyələşdirilməsinə daha çox vəsaitin ayrılması üçün maliyyə bazası yaradır. Eyni zamanda bu dövlət gəlirləri ilə yanaşı həm də Azərbaycanın valyuta ehtiyatlarının artmasına gətirib çıxarır ki, və xüsusən son illər Azərbaycanın valyuta ehtiyatlarındakı artım tempi davam edir. O baxımdan 2022-ci ildə neftin dünya bazar qiymətinin yüksək olacağı halda bu Azərbaycanın dövlət gəlirlərinin daha da artmasına və xüsusən də büdcə daxil olmalarının proqnozlaşdırılarından daha çox olmasına gətirib çıxaracaq. Neftin qiymətinin dünya birjasında yüksək və stabil qalması həm də ölkədə makroiqtisadi və maliyyə sabitliyinin qorunmasını təmin edəcək. Azərbaycan hökuməti neft amilini büdcə xərclərində diversifikasiya olunmuş, yəni sığortalanmış bir səviyyədə saxlayıb, təxminən 45 dollardır. Bu kifayət qədər indiki vəziyyətdə, mühitdə sığortalanmış vəziyyətdir. Əlbəttə, eyni zamanda hökumətin əlavə olaraq digər sahələrə, əsasən də qeyri neft sektoruna, kapital qoyuluşuna, investisiya qoyuluşuna əlavə şəraitlər yaradacaqdır. Maliyyə dayanaqlarımızı möhkəmləndirəcəkdir. Kapital ehtiyatlarımızı, maliyyə ehtiyatlarımızın artırılmasına şərait yaradacaqdır. Eyni zamanda da ən başlıca sizcə manatın dayanıqlığına şərtləndirən ən vacib amillərdən biri olacaqdır. İdxal-ixrac əməliyyatlarının müsbət saldoda qalmasının imkanlarını genişləndirəcəkdir. Xatırladaq ki, Azərlight neftinin ən aşağı qiyməti 2020-ci il aprelin 21-də 15,81 Amerika Birləşmiş Ştatları dolları, maksimal qiyməti isə 2008-ci ilin yolunda 149,66 Amerika Birləşmiş Ştatları dolları qeyd alınıb. Azərbaycanda neft əsasən Azəri Çıraq günəşli yataqlar blokunun işlənməsi haqqında müqavilə çərçivəsində hasil edilir. Müqavilədə dövlət neft şirkətinin payı 25%-dir.